bizden 10 yaş balacaydı kardeşim. Ama biz onu həmişə özümüzdən böyük hesab eləmişik. Həmişə hörmət eləmişik. Mən övladlarım o hərbidə işləyirdi, həftədə bir dəfə gəlirdi evə. Onu yolda görəndə tez qaçıb gəldi ki, mama dayı gəlibdi. Dedim, gəlibsə gələcək balam, gəlib görüşəcək bizlə. Onlar da hiss edirdilər ki, mən onun üstündə necə əsirəm. Gələndə də deyirdim, qaqaç, bir günlük gəlmiş. Ürəyin nə istəyir sənin üçün hazırlayayım, pişirim. Nə istəyirsən, deyirdi bacım, pişir. Oturardı, söhbət eləyərdi. Gözəl nitqi varırdı, elə gözəl danışırdı ki, elə bildin ki, bir yaşından çox böyükdü. 50 yaşında bir adamla oturup söhbət eləyirəm. İbrahim 2014-cü ildən işləyir. Müddətən artıq hərbi qulluqçu kimi. İlk işi oldu Ensali hərbisədə bizdə indi Mingəçevir istiqamətində olan hərbisəmizdə, Ensali hərbisəmizdə. Buradan sonra özü könüllü olaraq ön cəbhəyə getdi, Tərtər istiqamətində. İşin axırında da danışdırıq. Atay az qalmadı, bir şey qalmayıb, qələbə çalışıb. Məndən arxayın olurum, özümün gözlə. İlk dəfə 2003-2004-cü tədris ilində İbrahim 5-ci sinifdə mən onu sinif rəhbəri kimi o sinifi götürmüşəm. İlk dəfə sinifə daxil olub salamlaşanda İbrahimi onda mən sinifdə gördüm. Çünki daim nəvəsi kimi görürdüm. Sadəcə olaraq bilməzdim ki, mən onu sinif rəhbəri olaram. Sinif nümayəndəsi kimdir deyəndə həmişə bir qəribə bir duruşu vardı onun. Necə ki, böyüyəndə durduğu kimi və əskər o paltarında gördüyünüz kimi. Elə qürurla, belə şəxsiyyət belə partasından qırağa çıxardı, dik durağı deyərdi mən. Böyüyəndən sonra da indi yoldaşlar arasında yaxşı hörmət olur. Onu bir aqsaqqal kimi özlərin həmsə tıxatçıları özünə bir məsləhətçi kimi, bir böyük kimi, həmişə məsləhət alırdı ona, məsləhət verirdi. Əslində, mən onun bacısı yox demək olar ki, anasıyam. Çünki İbrahimə biz baxmışıq. 6 aylığından anam işə qadın olduğuna görə, biz 3 bacıydıq. Böyüyü mən olduğuma görə uşaqları evdə nəzarət eləməyə elə bir ən çox mənim boynuma düşürdü. Biz onu öz övladımız kimi yekətmişik, qardaş gözünə ona baxmamışıq. İbrahim doğulduğu il 1993-cü il Azərbaycan tarixinin ən çətbir dövrü olmuşdur. Yəni, həmin dövrdə Azərbaycan torpaqları 20% ermənilər tərəfindən işğal olmuşdur. İbrahim dərs danışdıqdan sonra deməli, hər dəfə demək olar ki, Azərbaycan tarixinin torpaqları ermənilər tərəfindən işğal olunması haqqında suallar verirdi, maraqlanırdı. Qatil külləsinə qurban gedirkən gözünü sabaha dikdi şəhidlər. Üçrəkli bayrağı alqanlarıyla vətən torpağına çəkdi şəhidlər. Bu İbrahimin həmişə dediyi o payımadan bax bir bənd bu olub onda. Həmişə vətən pərvər. Durardı həmişə məktəbin həyətində duranda belə dururdu. Deyirdim ki, İbrahim, niyə elə durursan? Deyirdi ki, məlumə, necə dururum? Deyirdim, nə bilim, niyə tək durursan, niyə elə durur? Bax, elə bilirdin ki, durub məktəbin ədini. Nə isə fikrini çəkir. Mən anam o vaxt üzr hesab eləyin, hamilə olanda özü demişdi ki, Xocalı faciəsində. Ki, mən inanıram ki, mənim heç biz açığı bilmirdik ki, qardaşım dünyaya gələcək. Təxminə deyirdi ki, mənim oğlum əgər olsa, Xocalıda olan qadınların, qızların heyfini gedib İbrahim alacaq. Yəni, anamın arzusu olub o. Onun dünyaya gəlməyi də qərib olub, onun adının qoyulmağı da qərib olub. O hələ dünyaya gəlməmişdən əvvəl böyük bacım 5-ci sinifdə oxuyurdu. O gəldi anama dedi ki, mama dedi, mən yuxuda dedi, bir kişi gördüm, ağ saçlı, belə qoca, nurani bir kişi. O mənə dedi ki, sizin bir qardaşınız olacaq, adını İbrahim qoyarsınız. Anam da ona əhəmiyyət vermədi, dedi, uşaqdır, bəlkə özündən danışır, deyir. Sonra müəyyən vaxt keçdi, qardaşım dünyaya gəldi. Anamın bir rəfiqəsi var idi. O həmişə deyirdi ki, Emali xanım, qoy bir üç qızınız var, bir oğlunuz olsun. Amma adını mən qoyum. Mama da onun xətrinə dəymədi. O adını Sənan qoydu. Adını yazdırdıq, metil kanı aldıq. Müəyyən yenə bir vaxt keçdi. Haradasa yaş yarım olardı belə. Elə mənlə mama
magazine gitmişti. Sumkasını yadından çıkarttı, metilkada onun içinde. Qaldı magazinde. Yani o metilkanı da getirip veren olmadı da. Yani o sənət idi, onu getirip qaytarmaq olardı. Sonra bacım yine o yuxunu gördü. Dedim, ama o kişiyi ben yine yuxuda gördüm. Dedi, niye onun adını İbrahim koymadınız? Onun ömrü kısa olacak. Biz inanmadık. Metilka itenden sonra mama korktu. Öyle bir ürünün bir şüphe düştü, bir hal düştü. Sonra onun adını değiştirip İbrahim koyduk. Şimdi ben oturup fikirleşirim, deyirəm, ay Allah. Biz elə bir onun adını değişmeyle talihini de değiştik. Biz onu həmişə özümüzdən böyük bilmişik. Böyük mən olmağıma baxmayaraq həmişə ona hörmət eləmişik. Onun dediyi sözlərə qulaq asmışıq. Haradasa baxmışıq ki, doğrudan da düzgün məsləhətlər verir, düzgün bizi yönəldir. Ən çətin anlarımızda bizə kömək olubdur, bir arxa kimi. Doğrudan da qardaş arxadır, dayaqdır. Yəni onun böyüklüyünü balaca da olsa biz hiss eləmişik üstümüzdə. Rəhmətlik anası da məktəbimizdə kitabxanaçıydı. Görürdüm, boş vaxtları olanda gəlirdi, otururdu dərsdə ki, görüm İbrahim və yaxud elə, görüm uşaqların hamısını deyirdi. Bir İbrahimi demirdi, görüm uşaqlar necə oxuyur, deyirdim mən müəllimə. Mən ona müəllimə kimi müraciət edirdim. Gəl otur yine, sən də qulaq, gör necə oxuyurlar belə. Bəli, mənim arzum vardı. Arzum vardı ki, böyüyəndə o hüquq üzrə işləsin. Özündə çox həvəsi vardı ona, öyle. Sonra da əskərdən gəldikdən sonra nəsə özü öz fikrini dəyişdi. Biz girəm bəşəyə, vətənə qurumda, vətənə xidmət eləməyə. O istəsəydi, tarix fakültəsinə də, ədəbiyyat fakültəsinə də girərdi. Deyərəm ki, bizim kəndimizdə 92-ci ildən bəri 10 nəfər şəhid vermişik. 3 nəfər, indi 7 nəfər itkinlə bir yerdə 92-ci illərdə. 37 nəfər qismən səfərbərliklə bu 2020-ci ilin müharibəsinə çağırılmışdı. Bu gün ayın neçəsidir? 17-sidir. 17-si. Qaçırlar, gedirik qovmağa. Gedir tutmağa. Gedir tanklarını vurub qardaş, spayqla. Gedirik. Qardaşlar da hamısı hazırlaşır. Gedirik. Qaçırlar. Bu da şəxsi yaxın. Nətər bizi qovmuşdularsa, indi biz onları qovuruq. İbrahim elə bir hərbiçi həkim olub ki, ön xəttə. Yəni orada bütün yaralılar, şəhidlərimiz, yəni qaynar nöqtədə olubdur. Mən danışırdım ondan, telefondan tez-tez. Hər dəfə də bir sevinçli xəbər deyirdi, filan yeri aldıq, filan yeri aldıq. Çəkilişlər də var onun, filan yeri aldıq. Sevinirdik biz də burada. Biz bu, o Füzuli istiqamətindədir, biz bu istiqamətdə. Al bir şıxda, al adı. Oradan çıxanda eşdirsən mi, hərbi hissədən mi? Mən çəkməyə elə bilirlər. Gəldi, axşam yoruldum. Bizim kəndimiz müharibə başlayan gündən, sentyabr ayının demək olar ki, axırından, oktyabr ayının müharibə qutaran günə qədər arxa cəbhədə kəndin axsaqqalından tutmuş cavanına kimi hər biri əlindən gələn bütün köməkliyi ölkəm üçün, vətənim üçün göstərmişdi. Şükür balası var, qardaşımın nişanəsi qaldı. Biz ona qardaşım kimi baxırıq. Mən elə bildim ki, mənim qardaşım yenidən dünyaya gəlib. Onu da onu kimi çox istəyəcəyin, əzizləyəcəyin, böyüdəcəyin, Allah bizə də ömür versin. Mən Allahdan ömür istəyirəm ki, elə onun o yaşını, bir də gözümü açım ki, elə qardaşım gözümün qabağında elə bax, bu şəkildəki kimi. Elə nur üzdü, adı kimi də özü peyğəmbərlərin məqamına qalxdı. Bir baxımdan düzdür, kövrəlirəm, pis oluram, bacıyam, itkimiz var. Amma haradasa fəxr edirəm ki, mən şəhid bacısı qardaşımdır mənim o. Mən ona fəxr edirəm hər şeyinə. Şükür də ki, övladı dünyaya gəldi. Polat Həşimə vurulanda mən ona zəng elədim. Çox pis olmuşdu. Elə həmin günü də övladının, üzr istəyirəm, cinsini öyrənmişdi ki, oğlan da zəng elədi mənə ki, axırı sizi bibə eləyəcəm dedi. Dedim, nədir oğul? Oğlan da qızdır, dedi, oğul. Vətənə oğul lazımdır, dedi bacım. Generalımızı vurublar, dedi, eşitdi. Mənə çox pis təsir eləmişdi generalımızı vurulanda. Elə bildim ki, həqiqətən yaxın bir adamı itirmişəm. Vətənə oğul lazımdır. Mənim yoldaşım da hərbiçidir. Son dəfə elə bil Allahdan qismət olan gün elə bil ki, o onu elə bil orada oldu, onu yola saldı. Onlar da çox yaxın idilər, münasibətləri çox yaxın. Əslində yoldaşım onu qardaş kimi idilər. Həkim olduğu üçün, yəni ora döyüşə girib oradan yaralılarımızı
şehitlerimizi çıxardır da yani. Hemen vaxtı onun bir dostu şehit olur. Az ki dostu deyende hamısı dostu bizlere. Bizde o onu əzm eləyən bir, yani ki bağışlayan bir deyir, o koşulur özü ön xəttdə, lap ön xətt yox, orada xidmət eləyir. Bir de orada da şehit olur, şehit deyir, zirvəsinə yüksəlir. İkincinin şəhidləri indiyənə kimi hamı yad edir onları, heç kim yaddan çıxmıb. Onlar yalnız sıradan bir insan deyirlər ki, onlar unudulsun, geçsin. Onlar bu vətən üçün, bizim üçün, övladları üçün, gələcəyi, Azərbaycan dövlətinin gələcəyi yaxşı olmaqdan ötəri şəhid olublar ki, gözəl gələcəyi olsun, parlaq gələcəyi olsun. Mən yoldaşımı 2013-cü ildən bu yana tanıyıram. Mən onda orta məktəbdə təhsil alırdım və ali məktəbə hazırlaşırdım. Mənim yoldaşım da başqa xidmət sahəsi üzrə çalışırdı, əskərlikdən təzə gəlmişdi. Sadəcə mənə yəni kənardan görmüşdü də belə deyək. Bir gün yəni məni izləyirmiş. Bu nədir? Bəs bu nədir? Dedi ki, bu təlimə görə qoyublar, mənə müharibə olduğunu demədi. Bir də mənə zəng vuranda dedi ki, mən övladımı yuxuda görmüşəm. Də. Biz onunla tanış olmuşuq, övladımın çənəsi mənki kimi batıqdır. Yəni, çənəsində qəmzəsi var. Dedim, nə bilirsən? Dedi ki, görərsən. Övladım dünyaya gəldi, ilk dünyaya gələn kimdə mən onun çənəsinə baxdım. Gələn də çənəsində onun qəmzəsi var.
Dedi, mən qayıdacam mütləq. Mən həmişə dedi, 7 il necə gözləmirsən, elə gözlə. Dedim ki, mən sən ömrümün axırına kimi gözləyəcəm, da harada olsan gözləyəcəm. Dedi, ya qayıdaram, qazi kimi olmasa da şəhid kimi qayıdacam. Hazır ol da buna, hər moment. Amma başını dik tut, heç kimin qarşısına əyilmə. Oğlumun da adını dedi. Dedi, Turan, inşallah deyir ki, biz qəlbə qazananda Turan dövləti yaranacaq. Dedim, mənim övladımın adını Ali Turan qoyursan. 2 gün zəng eləmirdi, 3 gün zəng eləmirdi. Anama deyirdim ki, anama zəng eləmir. Onu deyir ki, valla, cəmatın yoldaşı 10 gündə, 15 gündə zəng eləmir. Elə sıfır 40 gündə zəng eləmir. Biraz da düz, bu gün düz, sabah düz. Elbə o şəhid olan günü mən... Elbə Allahdan yuxu gəldi də mənə, yatdım. Gördüm gecə mənə deyir ki, bilirəm yatmırsan, amma rahat yat da. Dedi, ölüm də var, qalım da. Mən səhər durdum, mən üşüyürdüm. Bir də mənim yoldaşım xalası mənə zəng vurdu ki, bəs yenə demirdilər, yoldaşın yaralanıb da, gəl coranına gedirik. Mən də özümdən qeyri-ixtiyar su düşdüm mağazinə, dedim, qospitala gedirik də ola bilər. Yemək aldım, mədə spartilini sinifilədim, sumqayca da yığdım. Arada özümə, belə deyək də, ölüm də arzulayıram ki, yoldaşıma tez qovuşum, mən bu dünyada onu qovuşa bilmədim, 7 il onu gözlədim. Sonra da yoldaşımın sözü yadıma gəlir ki, yəni mən ona layiq övlad böyütməliyəm.